sujetimiz var. Bu sujet de təqdim olunsun. Süleyman Zeynalov buradadır. Dünən, gəlin Aydınxan Məlim, gəlin. Buradadır və danışacağımız məqamlar olacaq Süleyman Məlimdən. Dünən xoş gəldim, izləyənlər bilir. Əməkdar artisti illərdir onu efirlərdən uzaqlaşdırıldığını deyirdi. Dünən bizə danışdı. Çox insanlar mənə zəng elədi Süleyman müəllim və mən də söz vermişəm sizə dəstək verəcəm. Narahat olmayın. Bir o çıxışə baxaq, 2-3 dəqiqəli diqqətlə baxaq Süleyman müəllim nə deyirdi. Boş nəfəsim, ətir saçan ilk baxaq. Yanağında ayın günü nur var. Sənə yaxın düşə bilməz qəm duvar. Sənə yaxın düşə bilməz qəm duvar. Özün mehribandır sən, sözün mehribandır sən. Respublika Əməkdar Artisti müğənni Süleyman Zeynalov. Əməkdar artist deyəndə, Amil bəy, əməyi olan, zəhməti olan, alnın təri ilə qazanan, yəni bu xidmətləri qazanan əsl əməkdar artist. Mən 74-cü ildən Azərbaycan səhnəsindəyəm, amma peşəkar səhnədə 1977-ci ildən filarmoniyanın solisti olmuşam. Sonra paralel açılıb Azərbaycan Dövlət Konsert Birliyi. Birlik açılandan bağlanana qədər 22 il oran solisti olmuşam. Paralel Əməkdar İncisənət Xadimi, Dövlət Televiziyasının ansambli, Danuzlu ansambli, Gülarə xanım Əliyevanın rəhbərliyi etdiyi Danuzlu ansambli solisti olmuşam. Və Səid Rüstəmov adına xalq çalğı alətli orkestr solisti olmuşam. Rəhbəri xalq artisti Nəriman Əzimovdur. Və mənə bu günləri təsir edir ki, mən 70-i haqqılamışam, 70-i haqqılamışam, bəli. Əgər mənim Azərbaycan meydanında xidmətlərim varsa, məni dövlət başçısı qiymətləndiribsə 2006-cı ildə əməkdar artist, mən ömrüm boyu öz prezidentimə minnətdaram o adı verib mənə. Əgər bu adı mən daşıyıramsa, mən niyə görə məktublarla müraciət etməliyəm kanalları ki, məni çağırın? Olmaz belə. Onlar özləri mənə çağırmadı, mən ona görə minnətdaram bir daha. Sizin spirt kanal rəhbərinə, şəxsən sizə ki, siz belə bir verişdə açmışsınız, sənədkələr dəvət etsin. Biz sizi dəvət eləmişik, deyəni məktub yazmadan bizim köylümüz... Yox, yox, sizə yox, sizə yox, yox, yox. Amma doğrudan da haqlısınız ki, niyə sizi yad eləmirlər, niyə udulmuşsunuz? Sizdən götürsünlər bu ibrəti, sizdən götürsünlər bu filmi. Mən bütün kanallara hörmətim var, mən özüm Dövlət TV-sinin yetirməsiyəm. Şahalı baxdım, mənim nəslimdə də muzikant var. Mənim atamın BBC nəvəsi xalq artisti Akşin Əlizadə. Atamın doğma BBC oğlu Sovet İttifaqı qəhrəmanı Mehdi Hüseynzadə və doğma dayım Hüseynağa İbrahimov 41-45 böyük vətən müharibəsinin şəhidləri nəslindənəm. Mən bunu həmişə vüqarla bu adı çəkirəm mən. 72 yaşın içindəyəm mən. 72 yaşınız var. Bəli. Son dövrlər götürəndə yoxsuz televiziyalarda, gündəmdə. Bəli. Yəni, bu da unudulmağa doğru gedir. Gülarə xanımla mən 20-dən çox mahnı yazırdım. Bəstəkar Oktay Kazımovun Cavirin Ordu sözlərinə. Səhir Rüstum Orkestrə mənim nə qədər zapislərim var. Dövlət Konsert Birliyində işləyəndə, Amir bəy, mən ömrü boyu qastrol səfərlərində olmuşam. Mən məzuniyyət görməmişəm. Heç bilməmişəm evdə nə yiyirlər, nə içirlər. Axıra da mən öz həyat yolaşımı cavan itirdim. Allah ölü nəzir əhmətsin. İki evladımı mən tək başına həmişə mən qeyd edirəm. Vətənə layiq, vətəndaş kimi, əsr vətəndaş kimi böyütdüm. Ağıllı, kəmallı. Mənə təsir eləyir. Müğənilər çıxıblar da. Bir dənə mahnı oxuyurlar, bir ildə səhnə dedilər. Ulduzlar, böyük sənətkar. Yadınıza saxlayın. Böyük sənətkarlar ancaq karifey sənətkarlardır. Məktublar göndərirəm, müraciət elə, məni çağırmırlar. Dedik ki, mahnıların ifadəsiyəm, bəli. Ali savadım da var, vakal məktəbim də var. Mənim yoldaşım beyində xərçəng xəstəliyindən sonra rəhmətə getdi. Mən uzun illər gözləri tutuldu. Bir şey görmədi. 16 il o gözü görmədi. Uşaqlar məktəbdə oxuyurdular. Dünyasını dəyişdi o. Mən uşaqlarımı ögəyənə gətirmədim. Mən bütün həyatımı, ömrümü onlara verdim. Mənim evim olub. Mənim evim olub. Mənim ki, o yoldaşım ki, xəstələndi. Mən onu apardım Moskvaya, Türkiyə, İrana. Yəni, bunlar hamısı xərcdaxı. Həkimlər, yol pullar, özümüz mehmanı qaldı, yeməklər. Mən məcbur oldum sonra, o vaxt ev ucuz idi. O vaxt mən evi satdım. İndi iki övladınız var? İki. Amma heç bir ailəri deyil elə. Böyük dərddir. Mən bilsin nə tərdir, Amir bəy.
Qıradan baxırlar, deyirlər ki, bu arsızdır, arsız deyirəm, mən gizində ağlayıram. Deyir, erkəklər ağlamaz, gizində çəkirəm dərdimi. Oğlan İdman Akademiyasını qutarıb, əskərd olub, amma oğlum mənə işə düzəldəmir. Hələ fəhləli eləyir. Mən yenə deyirəm, dünən çıxıb onun haqqında da ki, böyük sənətkar. İndi heç nə, indi mən çağırsındadır, mən gedim yalvarım mı? Amma bəy, məktub mübarizə demişəm, gözləyirəm. Mən çağırmır. Yəni, siz çox gözəl bilirsiniz ki, sənətkar da kimdir, bozbaş da kimdir. Bütün gün kanaldadırlar, yatıl var kanalda. Nə ola, bir dəfə də mənə çağırında, günah deyir. Yenə deyirəm, siz tirsimi sındırdınız. Bu qədər xidmətdə olan mən sənət adamı, əməkdar artist. Efirə çıxa bilmirəm, amma dünənkilər gəliblər, heç bir xidmətləri yoxdur, axtası olan musiqi savadlı yoxdur, televiziyanı zəbt edib alıblar əllərinə. Bu Süleyman müəllimin dünənki çıxışı idi. Sosial şəbəkələrdə sözün düzü bir mənalı da qarşılanmadı. Və onu qınayanlar da oldu, ona dəstək verənlər də oldu. Nə qədər insan bizə yazdı, düzdür, bir neçə səhifədən sildirdim. Çünki istəmirik, bilirsiniz, biz qarşıq. Yalnız Amil Xəlil səhifəsində nə paylaşılırsa. Amma mənə maraqlı oldu ki, niyə qınaq oldu? Bax, bu sual gəlin Aydın xan müəllimə verək. Bu cür əməkdar artist, səsini də eşitdik. Amil bəy. Mikrofon verin, həm də Anar, siz mikrofonu verin. Süleyman müəllim mənim gəncliyimin müğənnisidir, sənətçisidir. Mərhum rəhmətli, Allah ruhunu şad eləsin, Gülarə xanım, Süleyman müəllim kimi bir sıra, bir 20-dən çox unikal səs sahibini Azərbaycan incəsənətinə hədiyə etdi sanki. Düzdür, onunla qədər də bəziləri müxtəlif yerlərdə oxuyurdular, amma özü də qeyd elədi ki, məhz 70-ci illərin ikinci yarısından sonra bu nəsil ki, Azərbaycan incəsənətinə elə bir ki, gül dəstəsi idi, bunları məhz bir çox yaracı insanlarla, incəsənət təşkilatçıları ilə yanaşı Gülarə xanım da Azərbaycan ictimaiyyətinə təqdim etdi. Amma, lakin, Süleyman müəllim, mən ona bütün hörmətim, səsinə vurğunluğumla yanaşı, bilirəm, o da mənim kimi yoldaşını dəyişir, vaxtı ilə Allah rəhmət eləsin. İnsanlar bir balaca problemə düşən kimi, indi təsəvvür ki, esteri dağıldı, Az konsert dağıldı, Gülarə xanım dünyasını dəyişdi və Süleyman müəllim kimi dırnaqarası tənbəllərin arxasında artıq böyük qüvvələr qalmadı. Və Süleyman müəllim, o tənbəlliyi onun istedadına güc gəldi, onun səsinə güc gəldi. Süleyman müəllim, nə danışır Aydın xan müəllim, narazı da sizin fikrinizə. Həmin vaxtı Əli Mirəlanov da vardı, onun həmkarı Mirəliyev. Əlim, əlim görürsünüz, heç səsi də olmasa, heç ki, müəyyən onun sağlamlığında problem çıxır. Yaşı da vardı. Səsi getdi, eyni yaşıdırlar demək olar ki. Əlim, əlim amma, heç olmasa skandal eləməklə ortaya qaldı. Qalmaqal etməklə sənətin və musiqi... Yaxşı, deməli, bunlar qalmaqal istəyir, Süleyman müəllim. Gör, nə deyək, kulturu olduq. Amma hörmətli Süleyman müəllim bunları eləmədi. Tənbəl dedi sizə. Yox, Amil müəllim, mən heç vaxt tənbəl olmamışam. Yox, o yanlışdır. Mən heç vaxt tənbəl olmamışam. Mən ömrü boyu bir yerdə oturub durmamışam. Yəni, o rəhmətli Əfsər Cavanşirov, Dövlət Televiziyasının Bənzi Şuşa Xorunun rəhbəri. Mən Bənzi Şuşa Xorunun salisi olmuşam. Birisi orada yetişmişəm. Əfsər müəllim mənə qarşı qadı qovmuşam. Nəyə ki, bir yerdə durmurdum. Oradan vurdum, buradan çıxdım. Məsələ, Aydın xan müəllim niyə belə deyil? Yox, mən tənbəl deyiləm. Mən işləyəndə Azərbaycan dövlət... Dövlətin qanararlı qurumları duranda Süleyman müəllim özünü göstərirdi. Elə ki, onlar bağlandı, Süleyman müəllim də yoxdur. Süleyman müəllim yaxşı mahnı ilə çıxmadı, qalma-qalma çıxmadı. Təmbəllik elədi yenə. Təmbəllik, kreativ təmbəllik. Tağım müəllim, təmbəllikdir mi bu? Cazı verim. Təmbəllik olmayıb məndə. Süleyman müəllim, çox üzüşdürəm. Burada hər kəs subyektiv fikrini deyirdi. İndi Aydın xan müəllimin baxış bucağına. Mən onun, Aydın xan müəllimin fikrinin hansı tərəfinə razıyam? İndi biraz o sərtdir təmbəllik, amma bəlkə də adını tənbəllik qoymayaq, xasiyyətlə də bağlı. Misal üçün, bugün Azərbaycanda hamımızın tanıdığımız elə gənc müğənnilər var ki, indiki xalq artistlərinin sənətdə qatdalıb cibinə qoyar bəzilərini, hamısını yox. Yəni, biz bunları tanıyırıq, burada eləşənlər hamısı tanıyır. Düzdür, əzim, belə var. Sadəcə onlar efirə çıxanda inciməsinlər, mən açıq danışıram, pul istəyirlər. Gətir pulu ver, otur burada. Yəni, istəyir qalma-qala, istəyən oxu, axır reklam istəyənsə pulu ver, gəl otur. Yəni, bu dəqiqə hər şey kommersiya ilə bağlıdır. Əlim əlimdə pul alma olar. Çox üzr istəyirəm də nə olar. Bir dəqiqə deyənin, mən deyəcəm. Qardaş, hər kəs abrını həyasını itirib qalma-qala eləmək istəməz ki. Yəni, bu o deməkdir ki,
Hər kəs mən indi abrın həyatını itirib. Yox, bir dəqiqə, bir dəqiqə söhbət. Gəlin Əli müəllimdən bir 10 sömçə artıq olsun ki, onu artıq bax. Yəni günahı siz də Süleyman müəllimdə görürsünüz. 100% söhbət Süleyman müəllimdən getmir. Süleyman müəllim kimi efirdə olmayan insanlar qoy bunu bilsinlər. Bəziləri abrlarına qısılır ki, yox, mən gedib burada nə qalmaqal eləyəcəm. O birilər deyir ki, xeyir olun, mən bu burada sənətkar, mən pul verib efirə çıxmalıyam. Ona görə də toy səviyyəsində qalırlar artıq. O məclisə, bu toya, bu toy aparan elə müğənnilər, elə xanəndələrimiz var ki, yenirəm indikiləri. Baxın, bir dənə söz deyim, zamanə ilə ayaqlaşma məsələsi var. Bu günləri adlarını çəkmirəm, bu yeni xalq artistləri çıxıb, bilirsiniz də, soyuna-soyuna xalq artisti olanlar. Onları. Apar 60-cı ildə oxud, deyəcəklər, bunu oxuyur, bu heç kimə lazım deyir ki. Amma 60-cı ildə həmin o tutaq ki, Rəşid Behbudov bu gün oxusaydı, bu bulanın içində itib batacaqdır Rəşid Behbudov. Qəti etiraz edirəm. Xeyr, bir dəqiqə gözlə. Hər zamanənin, hər zamanənin, qardaş, öz dövrünü kifayət qədər qalmaqal eləyiblər. Bir dəqiqə gözlə, qalmaqal eləyiblər. Nə qalmaqal eləyiblər? Sovet icazə vermirdi qalmaqala. Sovet dövründə senzura vardı, hansı qalmaqaldan söhbət gedə bilər? O zaman bir dənə ana kanal var idi, Azərbaycan televiziyası. Mən o gün qoymurdular. Mən o gün eşidirsinizmi dostlar, sakit olaq, xahiş edirəm. O gün bir yazı oxudum. Deməli, qulaq asın Tağı müəllim. Tağı müəllim! Deməli, bir yazı oxudum. Kaş zaman olardı, keçərdim, gələrdim, keçərdim daha doğrusu o illərə, cavanlığıma və s. Belə bir ifa var da, mahnı var, Süleyman müəllim bilər, qayıdardım o günlərə. Sovet dövründə həmin bəstəkar Elza İbrahimova, Elza xanım, Elza xanımın bilsin nə iniblər. Az qala sürgün eləsinlər ki, bu nə mahnıdır yazmışlar, gör mahnıda nə yozublar, təsəvvür edin. Bu gün Süleyman müəllim niyə qınanıldı? Bax, indi də bax, bu kütlə dünə sosial şəbəkəni dağıdırdı, belə deyək də. Siz də bir kütləsiz. Amil bəy. Biz kreativ tənqidlə məşğul olun. Mən demirəm ki, hörmətli sənətçi çıxsın, pencəyini, paltaları soyulsun. Siz də bir kütləsiz. Dünə sizi kimi düşünənlər çox olmuyor. Sən özü kütlə sayarsan, mən özümü aydınlar sayıram, aydınlardan. Söhbət bu kişidən gedir, imkan verin, bir bu kişi də söhbət. Kişi qısaradan sonra qayıdaq, mənə çox maraqlıdır. Niyə bu kişini qınadılar dünə? Niyə Aydın xan müəllim kimi, Tağı müəllim kimi, alim kimi qınadılar? Bax, dünən belə qınaqlar oldu. Möhranını tənqid edin. Bir qısara verək, bir qısara verək.